Salam, hər vaxtınız xeyir olsun, hörmətli televiziya izləyiciləri. 1955-ci il, konservatoriyanın qarşısında böyük bir izdiham vardı. İnsanlar milli operamızın banisi, Azərbaycan Respublikası himninin bəstəkarı, konservatoriyanın yaradıcısı və direktoru, dramaturq, ictimai xadim Üzeyir Hacıbəyovun şərəfinə bura toplaşmışdılar. Azərbaycanda milli opera sənətinin və professional musiqi mədəniyyətinin banisi kompozitor Üzeyir Hacıbəyov bu evdə yaşamış və yaratmışdır. Xalqına dərin məhəbbət bəsləyən sənətkar özünün mənalı həyatını, bütün qüvvə və bacarığını doğma Azərbaycan musiqisinin inkişafına sərf etmişdir. İstedadlı sənətkar qiymətli musiqi əsərlərindən ibarət zəngin bir irs qoyub getmişdir. Böyük sənətkarın anadan olmasının 70 illiyi ilə əlaqədar olaraq ona abidə qoyulması münasibəti ilə keçirilən mitingdə Azərbaycan SSR Ali Səviyyəti Riyasət Heyətinin sədri Mirzə İbrahimov və SSR Xalq Aktrisası Şövkət Məmmədova çıxış edərək kompozitorun Azərbaycanda musiqi sənətinin inkişafındakı böyük xidmətindən danışdılar. Burada böyük sənətkarın abidəsi yüksələcəkdir. Bu tədbirdən 5 il sonra heykəltaraş Tokay Məmmədovun yaratdığı Üzeyir Hacıbəyovun abidəsinin açılışı oldu. Granit pastament üzərində tuncdan ucaldılan monumental heykəl Azərbaycan heykəltaraşlıq sənətinin ən uğurlu nümunələrindən biri sayılır. Azərbaycan opera sənətinin banisi, unudulmaz bəstəkar Üzeyir Hacıbəyovun abidəsinin təntənəli açılışı da xalqımızın sonsuz sevincinə səbəb oldu. Bəli, öz həyatını xalqla bağlayanlar əbədi yaşayırlar. Ötən əsrin 60-cı illəri Cəfər Cabbarlı adına kinostudiya üçün məhsuldar oldu. Onlarla film tamaşaçıların zövqünə oxşadı. Özdə necə filmlər? Arşın Malalan, Dəli Kür, Bizim Cəbiş Müəllim, Əhməd Hardadır və digər filmlər. Bugün sizə arxivimizdə saxlanılan Leyli və Məcnun filminin çəkiliş proseslərindən kadrları təqdim etmək istəyirik. Gəlin birlikdə izləyək. Cəfər Cabbarlı adına Azərbaycan Film Kinostudiyasında Leyli və Məcnun dastanı əsasında yeni bədii filmin çəkilişinə başlanmışdır. Məhəbbət haqqında dastan adlanan bu filmin ssenarisini yazıcı Ənvər Məmmədxanlı yazmışdır. Nofəl rolunu artist Rafiq Tağıyev ifa edir. Qeys rolunda artist Nadir Şaşıqoğlu çıxış edəcəkdir. Filmin quruluşçu rejissoru Lətif Səfərovdur. Filmdə hərbi rəis rolunda çəkilmək Alban, yəni Bletsaya tapşırılmışdır. Bugün burada Nuxa şəhəri yaxınlığındakı Xanabad dərəsində müharibə səhnələri çəkilməlidir. Operator Arif Nərimanbəyov çəkilişə hazırdır. Budur, Nofəlin qoşunları ilə Haşəmilər arasında gedən qızğın döyüşlər. Uzaq keçmişin tarixi səhifələri gözümüz qarşısında canlanır. Yaxın zamanda tamaşaçılar ölməz Füzuli sənətinin incilərindən olan Leyli və Məcnun sevgi dastanına tamaşa edəcəklər. 1955-ci ildə Bakının Keşlə qəsəbəsində yeni çörək zavodu istifadəyə verildi. İndi baxacağınız kadrlarda açılış mərasimindən görüntüləri sizə təqdim edirik. Kadrlarda zavodun fəaliyyətinin iş prinsipi öz əksini tapıb. Keşlə rayonunda yeni çörək zavodunun təntənəli açılışı oldu. Bu münasibətlə keçirilən mitingdə Azərbaycan SSR Ərzaq Malları Sənaye Naziri Ağayev Yoldaş yeni çörək zavodunun 20-ci qurultaya ləyaqətli hədiyyə olduğunu qeyd etdi. Davasıl Sovet texnikası əsasında tikilmiş bu zavod tamamilə mexanikləşdirilmişdir. Ələnmiş un avtomat qurğularda yoğrulur. Bu böyük sexi yalnız 2 nəfər idarə edir.
Hazır xəmir xüsusi pəncərələr vasitəsilə aşağı mərtəbəyə tökülür və burada 1 kiloqramlıq çörəklər üçün hissələrə ayrılır. Sonra bu hissələr transportör vasitəsilə yayıcı maşından keçirilir və konveyerlərlə peşçilərə verilir. Burada çörəyin bişməsinə cəmisi 26 dəqiqə vaxt sərf olunur. Başqa çörək zavodlarından fərqli olaraq yayını zavod sutkada 80 min kiloqram çörək buraxacaqdır. Bu zavodun tikilib istifadəyə verilməsində baş mühəndis Rəşid Rızayev, baş mexanik Qols Farb və usta Əmir Eyvazovun böyük xidməti olmuşdur. Tevarxivdə sizə ötən əsrdə Lerik rayonunda yaşayan uzun ömürlülərdən bəhs etmişdik. Bugünkü verilişimizdə Lerikin Pirsalahlı kəndinin sakini Mahmud Eyvazovla bağlı maraqlı kadrları sizə göstərmək istəyirik. Çəkiliş vaxtı Mahmud babanın 147 yaşı var. Necə deyərlər, hər kim 100 il yaşamasa, günah onun özündədir. Lerik rayonunun Pirsalah kəndi. Respublikamızın qocaman kolxozçusu 147 yaşlı Mahmud Bağıroğlu Eyvazov burada yaşayır. O bu yaxınlarda Moskvada İmum İttifaq kənd təsərrüfatı sərgisinə maraqla tamaşa etmişdir. Böyük paytaxtdan qayıdan Mahmud ayıl yaxın dostu 100 yaşlı Mirəli Kazımova Moskva səfərindən danışır. Mahmud Eyvazovun 140 nəfərə qədər evladı, oğul və qızları, nəvələri, nəticələri və kötükçələri vardır. Bugün onlar kolxozun Mahmud dayıya hədiyyə etdiyi böyük alma bağından məhsul toplamağa çıxmışlar. Budur Mahmud dayının qızı İstək, oğlu Babaş, məhsul yığımına Mahmud dayı özü rəhbərlik edir. Gəlin qəlbən gənc olan bu hörmətli qocaya daha uzun ömür və can sağlığı arzu edək. ...1941-45-ci illərdə faşist Almaniyası ilə mübarizədə 600 mindən çox azərbaycanlı iştirak edib. Bakı, Sovet İttifaqı iqtisadiyyatının əsas neft mənbəyi idi. SSR neftinin 80%-i Azərbaycanda çıxarılırdı. Alman komandanlığı Bakı neftinə xüsusi fikir verirdi. Qafqaz uğrunda gedən döyüşlərdə əsas hədəf Bakını və onun neft-qaz sənayesini nəzarətə götürmək idi. Amma onların istəyi ürəklərində qaldı. Əvəzində 1943-cü ildə Bakıda Alman ordusundan əldə olunan qənimətlərin sərgisi keçirildi. Başqasının torpağına xor baxanın aqibəti həmişə eyni olur. Mövzu ilə bağlı nadir kadrları sizə təqdim edirik. Qudurğan Hitler vaxtıyla loğalanaraq demişdi. Alman ordusu 1942-ci il sentyabrın 25-də Bakıya girəcəkdir. Lakin bir il keçdi. Qəhrəman Qızıl Ordu Führerin bütün planlarını alt-üst edərək Alman quldurlarını əzə-əzə qərbə doğru qovur. Və Bakıda Nemes qoşunları əvəzinə İgid ordumuzun onlardan qənimət aldığı silahlar göründü. İndi ekran qarşısına idman həvəskarlarını dəvət edirik. Ötən əsrdə Gürcüstanda keçirilən futbol çempionatında görün Azərbaycanı hansı komanda təmsil edib.
Gürcistanın Tikvibuli şəhərində B qrupu üzrə ölkə birinciliyi uğrunda futbolçuların final yarışları keçirildi. Azərbaycanın Polad komandası bu yarışın birinci iki turunda Gürcistanın Meşahti komandalarına qalib gəlmiş, üçüncü turda isə Belarusiyanın Niyaman komandası ilə görüşmüşdür. Bu görüş hər iki komanda üçün əsas və həll edici idi. Oyun çox gərgin və sürətlə gedən qarşılıqlı hücumlarla başlandı. Həm yerlərimizin hücumlarından biri, rəqiblərin qapısına vurulan qol ilə nəticələndi. Çox keçmədi ki, Belaruslar hesabı bərabərləşdirdilər. Oyunun ikinci hissəsində Sumqayıtlılar hücumu davam etdirirdilər. Lakin rəqiblər Poladın qapısından ikinci topu da keçirməyə müvəffəq oldular. Beləliklə, Polad yalnız ikinci yerə çıxa bildi. Polad komandasının kapitanı Tofiq Axundova qələbə kuboku verildi. SSR Futbol Federasiyasının qərarına görə Polad güclülər dəstəsinin ikinci qrupuna keçirilmişdi. Sumqayıt futbolçularını ürəkdən təbrik edirik. Arxiv kadrlarına baxarkən, 10 illiklər ərzində Azərbaycan-Hindistan xalqlarının mehriban dostluq münasibətlərinin bir daha şahidi oluruq. Azərbaycanda keçirilən Hindistan günləri bu dostluq əlaqələrinin gündən günə möhkəmləndiyindən xəbər verirdi. Bu günlərdə Hindistan mütəxəssislərinin nümayəndə heyəti Respublikamızın neft sənayi ilə tanış olmaq üçün Bakıya gəlmişdilər. Nümayəndə heyətinə Hindistan Təbii Sərvətlər və Elmi Tədqiqatlar Naziri Cənab Malaviya rəhbərlik edirdi. Nümayəndə heyətinə geoloq Cənab Qoş, geofizik Cənab Rao və başqaları daxildirlər. Neft yataqlarının kəşf edilməsi və dənizdən neft çıxarılması üsulları ilə tanış olmaq üçün neft daşlarına gedən hörmətli qonaqları neftçilər gürültülü alqışlarla qarşıladılar. Tanış olun, bu bizim məşhur neft ustası Qurban Abbasovdur. Hindistanla Sovet İttifaqı arasındakı nümayəndələr mübadiləsi hər iki ölkə xalqlarının dostluq və əməkdaşlığını daha da möhkəmləndirir. TV Arxivin bugünkü buraxılışını sevdiyiniz retro mahnılarla bitirmək istəyirik. Sizi bu gözəl nəğmələrlə baş-başa qoyub sağollaşırıq. Gələn həftə görüşənədək. Ay göz maşım var, altımda maşım var. Hər qəmzən göz üstədir, bollu taş maşım var. Sevirəm, sevirəm, sevirəm mən. Ömrüm yaraşıdır, olmuşam aşığın. Gözümün ışığı, ay kız, ay kız. Qadanı mən alım, başına dolanım. Durulum, bulanım, ay kız, ay kız. Kız dedi, taş başım, başına değsin. Qadam o sürdüyün, başına değsin. Neyləyim, kimə söyləyim bu dərdi? Elə yox, yoxdur, danışıb gülməyir, dərdimi bilməyir, canan, canan. Elə yox, yoxdur, danışıb gülməyir, dərdimi bilməyir, canan, canan. Dünya kırk nə dünyadır, gülüşləri təzədir. Kəmənlərə şeh düşür, sırğa taxır çiçəklər, çiçəkləri gülərlər, kəmənlən gələcəklər. Hər ürək çiçək kimi məhəbbət açılır, ömrümüzə bir eşqin son ünvanı yazılır. Çiçəyin ünvanı bir gözlü kızı.
zadı. Kimin gönlü gördü, kızıl güller gınadı. Dünya köhne dünyadı, çiçekleri tezedir.